Hansı ölkənin vətəndaşı olmaq istəyərdim? Mən səmimi deyirəm Gürcüstan məsələn. Gürcüstan da çünki korrupsiya yox, rüşvətxorluq yox. Yəni o baxımdan Gürcüstanım. Son illər vətəndaşlarımız Avropa ölkələrinə meyillənirlər. Bəs bunun səbəbi görəsən nədir? Bakı sakinləri arasında belə bir sorğu keçirdik. Hansı ölkənin vətəndaşı olmaq istəyirsiniz? İngiltərəm. Nə üçün? Çünki insanlar orada daha sərbəst yaşayırlar, daha çox qazanırlar. Bir sözlə, orada həyat daha yaxşıdır. Norveç. Norveç. Çünki ədalət orada daha yaxşı. Norveç də Finlandiyadır. Burada Skandinaviya ölkələri daha müsbətdir. Yəni, həm demokratiya, həm əhalinin yaşayış tərzi, təhsil, hər şey orada daha normaldır. Məncə öyle olurlar. Onlar da indi də vətəndaşlar, hər vətəndaşı da qəbul eləmirlər. Bəzi problemlər, Danimarkanın özü belə. Yəni, ən Skandinaviya ölkələrinin içində ən normal olan onlardır. Moskva. Nə üçün? Orada hər şey quruluş hazır, yaxşı, dolanma, bəzə nə var Azərbaycan, heç iş yox ki çox. Azərbaycan. Vətəndaşıyam, buranın da vətəndaşı olmaq istəyir. Öz ölkəmizin Azərbaycan. Nə üçün? Onun üçün bizim ölkəmiz kimi ölkə yoxdur. Bizim ölkəmizdə hər şey demokratiyadır, insan adam istədiyi kimi hərəkətlər edir, söz azadlığı. Bizdən azadlığa hər şey var bizim ölkəmizdə. Yəni biz öz ölkəmizi bütün ölkələrdən üstün tuturuq. Azərbaycan. Azərbaycan. Nə üçün? Çünki Azərbaycanlıyam. Azərbaycan. Nə üçün? Çünki Azərbaycan gözəl ölkədir. Azərbaycan. Nə üçün? Çünki Azərbaycan bizim ölkədir, həm də çox gözəl bir ölkədir. Azərbaycan cəmiyyəti yəni bizim üçün lazımlı bir cəmiyyətdir. Həm də ki, Azərbaycan ölkəsi, Azərbaycan milləti mənim yəni, çox istədiyim, həm də öz xalqımdır ona görə. Öz vətənimdir, deyir. Bir Azərbaycan. Nə üçün? Nə səbəb? Yəni, elə bilim, siz hansısa bir xarici dövlətdənsiniz, eləmi? Xarici dövlət nə deyirsiniz? Nəyə pis Azərbaycanın? Nəyə pisdir də? Biz dedik pisdir, biz deyirik nə üçün? Mən də sual verdim, siz sual verdiniz Azərbaycan hansı ölkə? Mən dedim Azərbaycan, bir sual bir cavab Azərbaycanın. Düzdür. Əlavə sual verəsiniz. Əlavə sual, hə, nə üçün? Əsaslandırın. Əsaslandırın da, yəni cavabınızın. Həmin amanlıq içində yaşayırıq, dolanışımız yaxşıdır. Əlavə. Elə Azərbaycanımızın. Fikrinizi əsaslandırardınız. Çünki ən gözəl vətən, ən gözəl torpaq, gözəl şərait, hər bir şeyi, hər bir sahədə inkişafı. Bundan başqa nə lazımdır insana? Əlbəttə ki, öz ölkəmi, Azərbaycanı. Yəni fikrinizi əsaslandırardınız? Fikrimizi əsaslanaraq həm millətimizin qonaqpərvəri, həm dövlətimizin yaxşı olmaq üçün, həm Qarabağlıyam ən çox onun üçün, Şuşalıyıq, ən çox onun üçün.